Valideynim deyir ki, mən dediyim adamla evlənəcəksən, mən dediyim yerdə oxuyacaqsan, mən nə desəm onu edəcəm. Qardaş, mən belə valideynlə nə edim axı? Valideynin sözündən çıxmaq olarmı? Bəzi insanlar var ki, deyirlər, bizim valideynimiz bizim haqqımızı tapdalayır, bizi xoşa gəlməz işlərə məcbur edir. Lakin biz Allah əmr edib deyə susur və itaat edirik. Bu insanların çoxu zaten istəsələr belə, valideynlərinə etiraz edə bilməzlər. Təbiətləri belədir. Lakin bunu Allahın üstünə də atmaq olmazdı. Çünki valideynə mütləq itaat deyilən bir şey yoxdur. Hər şeyində şərti, şurutu, istisna halları var. Uzatmadan mətləbə keçim. Hansı hallarda valideynin sözündən çıxmaq olar? 1. Əgər valideyn tövhidə qarşı çıxarsa, bilirsiniz ki, Allahın təkliyi İslam dininin əsas ana sütunudur. Məsələ aydın olsun deyə Quran ayələri ilə də izah edim. Məryəm surəsində oxuyuruq ki, Azər İbrahim peyğəmbərə demişdi, Ey İbrahim, sən mənim ilahlarımdan üz çevirirsən, əgər buna son qoymasan, səni mütləq daşqalaq edəcəyim. Uzun müddət məndən uzaq dur. Bəs İbrahim peyğəmbər nə dedi? Dedi ki, sənə salam olsun, Rəbbimdən sənin üçün məğfirət diləyəcəyim. Həqiqətən o, mənə qarşı çox lütfkardır. Mən sizdən də, Allahı qoyub sitayiş etdiklərinizdən də uzaqlaşıram və Rəbbimə ibadət edirəm. Ümid edirəm ki, Rəbbimə ibadət etməklə bədbəxt olmaram. İfadədə kobudluq, qabalıq, görürsünüzmü? Nə qədər ədəb ərkanına etirazını bildirir. Həm də sənə salam olsun deyir. Siz davaya gələn adamın salam verdiyini görmüsünüzmü? İbrahim peyğəmbər qapıları bağlamadı, amma öz mövqeyində durdu. Maraqlıdır ki, Allah deyir, İbrahim onlardan və Allahı qoyub sitayiş etdiklərindən uzaqlaşdığı zaman biz ona İshaqı və Yaqubu bəxş etdik. Onların hər ikisini də peyğəmbər etdik. Deməli, Allah İbrahimin mövqeyini nəinki dəstəklədi, hətta ona mükafat da verdi. Bilirsiniz ki, Musa peyğəmbər Fironun ailəsində böyümüşdü. Firon Allahlıq iddiası edən zalim bir kəs idi. Buna baxmayaraq Allah Musa ilə qardaşı Harunu onun yanına göndərdikdə dedi, Onunla yumşaq danışın, bəlkə öyüd nəsihət qəbul etsin, yaxud qorxsun. Zalim və Allahsız adamın yanına göndərir Allah, lakin deyir ki, onunla yumşaq danışın. Allahu Əkbər, bax Allahın dini budur, əzizlərim. Lakin Firon nə etdi? Musa peyğəmbərə minnət vurub dedi ki, biz səni körpə ikən boya başa çatdırmadıq mı? Sən ömrünün bəzi illərini bizimlə yaşamadın mı? Mən Musa peyğəmbərin nə cavab verdiyini qeyd etmirəm. Firon nə qədər kobud danışdısa, Musa peyğəmbər bir o qədər ədəblə danışdı, lakin öz mövqeyində durdu. İkinci məsələ, bir də var, valideyn səni şirkə dəvət edir. Tövbə 23-də oxuyuruq. Ey iman gətirənlər, əgər atalarınız və qardaşlarınız küfrü imandan üstün saydılarsa, onları himayədar tutmayın. Sizlərdən onları himayədar tutanlar zalimlardır. Loğman 15-də isə oxuyuruq, əgər onlar bilmədiyin bir şeyi mənə şərik qoşmağın üçün cəhd göstərsələr, onlara itaat etmə. İlahi, bəs bu valideynlərlə nə edim? Dünyada onlarla gözəl davran. Yəni, öz mövqeyində dur. Onlar səni günaha, asiliyə, Allaha şərik qoşmağa çağırırlarsa, qorxma, itaat etmə. Amma bunu gözəl şəkildə et. Peyğəmbərimizin iki tanımış səhabəsi vardı. Biri Musa ibn Ümeyr, digəri isə Hənzələ, Xəsilül Mələikə. Hər ikisinin ailəsi müşrik idi. Oğullarına çox əziyyətlər vermişdilər, lakin övladları onlara itaət etmədilər. Nəticədə hər ikisi Ühüd döyüşündə şəhid oldular. Deməli, günah və asilik məsələlərində itaət vacib deyil, lakin əziyyət verməyə də olmaz. İki məsələ var. Bir var, valideyn övladına şəfqət və ürək yananlıqla nəsihət edir. Oğul, evə gec gəlmə, mənim balam narkomanlara qoşulma, söyüş söymə, günah etmə və s. əmir qadağalar edir ki, bu ifadələr Allahın əmirləri ilə də uyğundur. Övlad valideynin sözünə itaat etməli və onlarla yaxşı davranmalıdır. Lakin bir də var ki, valideyn övladına görə yox, özünə görə danışır. Sənə görə mənə söz gəlməsin, götür daşı, vur başına, namaz qılma, mollasan sən, qələtini et, çörəyimi yiyirsən, nə desəm onu da edəcəksən, filan kəslə evlənəcəksən, filan yerdə oxuyacaqsan. Niyə? Çünki mən belə istəyirəm. Artıq belə məsələlərdə övlad öz mövqeyini ortaya qoya bilər. Lakin unutmamalıdır ki, bunu gözəl şəkildə etməlidir valideynlərinə əziyyət vermədən, onları incitmədən. Unutmaq olmaz ki, Allaha asilikdə məxluqa itaat etmək olmaz.